Bir ərazi bölmələrini idarəetmə birliyi Gəncədə ölən 4 yaşlı uşaqla bağlı məlumat açıqlayıb. Qurumdan bildirilib ki, serebral efleç xəstəliyindən əziyyət çəkən 2019-cu il təvəllüdlü uşaq 14 dekabr 2023-cü il tarixində səhhətində yaranan problemlərlə bağlı valideynləri tərəfindən Şəmkir rayon mərkəzi xəstəxanasının yoluxucu xəstəliklər şöbəsinə müayinəyə gətirilib. Həkim müayinəsi zamanı xəstədə qızılca virusu aşkar edilib və stasionar müalicəyə ehtiyac olduğu bildirilib. Uşağın valideynləri stasionar müalicədən imtina ediblər. Daha sonra uşaq valideynləri tərəfindən 14 dekabr 2023-cü il tarixdə saat 15:30 radələrində Gəncə şəhər birləşmiş xəstəxanasının nəznində olan uşaq xəstəxanasına gətirilərkən xəstəxanaya qədər ölüm qeydə alınıb. Məlumatda qeyd edilib.